Hörmətli bəylər, hörmətli dövlət rəhbərləri və dövlət nümayəndələri. Dövrün özünün ağırlığını siz məndən də yaxşı bilirsiniz. Bu yola girərkən biz qabaqcadan demişdik ki, dəfələrlə meydanlarda, yığıncaqlarda, dövlət aparatında sizin özünüz də bilirsiniz. Yəni mən onu təkrar edirəm. Azərbaycan xalqı azadlıq yoluna qədəm qoyub bütün əksəriyyətinin içində ədalətə vurğunluq var. Bu millət haqqa talib millətdir. Bunun başqa yolu yoxdur. Azadlığı əldə edən kimin hökmən ədalətli dövlət qurmaq istəyir. Demokratik dövlət qurmaq istəyir. 10 dəfə bu hökumətləri yıxsalar, yenə də Azərbaycan xalqı qalxacaq, yenə azadlıq istəyəcək, yenə demokratik dövlət istəyəcək. Bu millətin içərisində bəzən deyirlər ki, güclü əl lazımdır, vurmaq lazımdır. O dövləti qorumaq üçün deyirlərsə, bir güclü əl olsun, bunu saxlasın. Onun içində o güclü əl gəlib, doğrudan da başlasa əzməyə, deyirlər ki, baş kəsən ardından gəlir. Millətin içində həm dövlətini qorumaq üçün hər şeyə əl atmaq istəyir. Ki, nə cür olsun, dövlətiniz qorulsun, saxlansın. Amma bir tərəfində içində bunun ədalət hissi var. Mümkün deyil. Ədalət hissi varsa, ədalətə haqqa talib millətdirsə, hökmən demokratik dövlət axtaracaq. Axı siz özünüz bilirsiniz, 18-20-ci illərdə Azərbaycanın bu günündən ağır vəziyyəti idi. Ziyalılar az idi, sonra deyək ki, iqtisadı zəif idi. Deyək ki, bu gün bütün xalq bu şəkildə ömrü savadlanıb, ömrü formalaşmamışdı. Bunun orta təbəqəsi belə qüvvətlənməmişdi. Bugün Azərbaycan ondan 10 qat qüvvətlidir. Amma o zamanda, o ağır vəziyyətdə Azərbaycan xalqı demokratik dövlət istəyir. Çünki millət, yenə deyirəm, millətin içində bir haqqa taliblik var. Bəzən o haqqa o qədər vurğunluq olur ki, deyir aşı, dövləti də biraz qurban verək, haqq ol. Bax, qalırıq belə bir içiliyin arasında. Bu çətinlik. Yenə də fərqi yoxdur. Kim hakimiyyətdə olacaq, kim olmayacaq, Azərbaycan xalqı bu demokratik yolu gedəcək. Bu birinci şey. İkincisi, dünyanın da başqa yolu yoxdur. Dünya da başlayıb o yola. Dünyanın aparıcı dövlətləri, böyük dövlətləri, sənaye mərkəzləri demokratik cəmiyyət olmayanda ondan uzaqlaşır. Yaxını qoymur. Görürsünüz, gözü qabağında var qonşu dövlətlər, hamısını görürsünüz. Neftləri də var, bizdən 10 qat artıq. Neftlərin də verildilər, bizdən 10 qat artıq. Varların da verildilər, bizdən 10 qat artıq. Aman, ümumi prinsip var ki, bu dövlətdə insan hüququ qorunmur, bu dövlət demokratik quruluşlara əsaslanmır, bu dövlət hüquq dövləti deyil, ona görə yaxın getmək olmaz. Demək, Azərbaycan xalqının yolu budur. Demokratik dövlət qurub, hüquq dövləti yaradıb, onun içindən yaşasın və onunla da bütün dünyanın əlaqəsini bağlasın və dərb edir. Biz də bu yolda açığını deyək, son demək olar ki 5-6 ayda bütün gücümüzü qoyduq ki biz dünya çıxaq. Daxili işlərdən biraz daha çox, biraz da daha deyək ki, laf elə çox, xarici işlərindən çox məşğul olduq ki, daxildə artıq cəmiyyətdir, bir-birinə yol tapacaq, iqtisadiyyatını quracaq, ticarətini aparacaq, yavaş-yavaş çətinlik olsa da indi iqtisadi islahatlar aparla, bu yola gedəcəyik. Azərbaycanın varı dövləti biraz bizim hələ xalqın bu saat azından qırılmasına yox, yaşamasına imkan verəcək. Nəcər olaq ki, biz həmişə uduzduğumuz xarici siyasətdə qabaqlayaq, qabağa gedək. Ona görə də bütün səylərimiz ora qoymuşdur. Siz təqribən 5-6 aydan sonra görəcəksiniz ki, bu səylər necə bir-bir cücərir. Yəni, axı, mən demirəm ki, bu belədir, bu mənə görə deyil. Bu, Azərbaycan xalqının tutduğu demokratik yola görədir ki, Amerikanın prezidenti son
4 ayda 4 dəfə məktub yazır. Bunu elə belə yazmır. Həmişə də qeyd edir ki, Azərbaycan xalqı demokratik yol seçib, bazar iqtisadiyyatına doğru gedir, bu yolda prinsipalsınız, islahatlar başlanıbdır, amma bunu bir sürətləndirmək olar və buna görə də Amerika cəmiyyəti və dövləti sizi hər bir cəhətdən müdafiə edir. Mən yenə deyim, çox adam deyir ki, əşi, neftə görədir. Yox, o deyil. Neftə var. Amma demokratik cəmiyyət olmayanda onun neftinə görə yaxın düşmürlər. Ona görə də mən bircə şey, yaxıları burada bəylər düz dedilər, Vahid bəy xüsusiliz dedi. Məni də yandıran odur ki, xariclərin, kənarların əli ilə oynanılır. Bu adamların özləri müəyyən əldə figurlara çevrilib və onları elə günə salıblar ki, geri qayıtmağa yol yoxdur. Həmişə cinayət etələnir. Ödünüz mü? Fikirləşin. Əgər doğrudan da bu gündə biz susacaqsa, doğrudan da bu gündə biz Azərbaycanda hakimiyyəti bir nüvə təşkil eləyən, amma ətraflardan fırlanıb bu nüvəni təşkil eləyən 300 nəfər, 500 nəfər, 1000 nəfərin taleyinə qurban verəcəksə, bu mənə çatmır. Bu mənə çatmır ki, yəni ki, bu hakimiyyət belə çıxır ki, bizə nə var? Prezident yıxılır, ya da başnazır yıxılır, ya da Fransızdır. Yox, elə deyil. Elə olsaydı, doğrudan da bilsəydim ki, bütün oyun mənim üstümdədir və Azərbaycan demokratik yollara çəkməz, mən bugün istifa verəyim. Mən görürüm ki, yox, fəlakət gəlir millətin üstünə. Vətəndaş müharibəsinə çəkirlər bu milləti. Və biz də otururuq, deyirik ki, hələ görən nə olacaq, fəlakət olur. Amma buna isə Azərbaycan xalqının sizin gücünüz çatır. Rayonlara getmək lazımdır, əhalini tapmaq lazımdır ki, bu iqtidarlara getməyin, bu şeylərə qızışdırmayın, bu məsələyə getmək olmaz. Ona görə əgər belə olacaqsa, onda biz onda doğrudan da dövlətimizi itirəcəyik. İtirməyəcəyik, bu dövlət yerində bir vaxt yaşayacaq. Amma biz 2-3 il qanın içinə gedəcəyik. Bu nə getməliyik? Bizim dövlətimiz artıq stabilləşir, qutarır. Sonra nə vaxt o nəcər olacaqsa, onu özü görəcək. Partiyalar hökmət, ayır buyur siyasəti, imperiyaların siyasətidir və bu gün onu istəyirlər bizim boynumuza gətirsinlər. Və biz de buna hazırlaşmamışız. Biz de buna deyirik ki, hələ baxaq görək nə olar. Tələb, başa düşdük. Bir tələbdir, məsəl üçün deyək ki, burada olan prezident təsirkardır, deyirlər ki, prezident çıxsın. Bugün deyirlər ki, prezident istifa versin. Sabah yazdılar ki, prezidentə toxunmaq olmaz, prezident ali hakimiyyətdir, biz onu çox sevirik, onun arxasında dururuq. Başqaları çıxsın. Obrisin geçir, şuar dəyişilir. Bugün geçir, şuar dəyişilir. Və axırda belirlər ki, bütün hakimiyyətdə olanlar istifa versinlər prezidentdən başqa. Bu nə oyundur? Bu bilirsiniz, təfriqələr, təxribatlar, şübhə salmaq, hamı-hamıdan şübhələndirmək və yuxarıda aparatı dağıtmaq. Bu, vallahi nə bir Gəncəlinin, nə bir Bakılının, nə bir Şəkilinin düşüncəsi deyil. Bu, çox ustalıqla işlənmiş, böyük imperiya siyasətlərini yürüdən insanların siyasətidir. İşin gedişindən bilirsən ki, bu şahmatı o oynaya bilməz, bunu başqası oynayır. İşin gelişindən bilirsən ki, bu fırıldağı o qura bilməz, bunu başqası qurubdur. Bu, Azərbaycan hakimiyyətinə qarşı zid qüvvələr çoxdur. Ola bilsən ki, laf, acığız gəlməsin, bu zalda oturanlar da var. Ki, bəs, belə olsun, elə olsun, filan olsun. Hakimiyyəti istəməməzliyin çox şərtləri var, görürəm. Amma belə metodlardan istifadəni mən istəməzdim olsun. O, siyasi xadimə. Hakimiyyət uğrunda mübarizə aparana heç bir zaman ləyaqət gətirməz və siyasi hakimiyyətə qalib gəlsə də oradan heç bir xeyir görməyəcək. Avtobus yoxdur, hə, dədəsini söyək, nədəsini söyək, qaçıq, hə, avtobus yoxdur. Bir balaca indi avtobusunu zaddan tirəbsən, oradan buradan gətirirsən, ötürsən, şəhərdə ki, bir balaca sakitləsin, bir balaca formalaşır, düzdür, yenə çatışmır, yenə ağırdır. Amma deyirsən ki, da buradan patlayış qutarda istəmədilər bu patlayışısın, yenə dərsən ki, gəlsin, bu işlər düzəlsin. Keçirlər çörək işinə. Bu çörək işi ilə sizin deyil, axı sizin hamınız deyil, bu millətin övrətlarısınız. Hansı vicdan tələb edir ki, qurban bayramında sən sabotaj eləyəsən ki, yaxşı çörək pişməsin və çörək olmasın. Yeganə ən böyük sosial təbəqə hansıdır? Mübariz təbəqə, narazı təbəqə hansı ola bilər? Fəhlələr və tələbələr. Yetirən şuarın dağında yazır. Fəilənin və tələbənin maaşı artırılsın.
Bu demagogiyadır. Bu deyil, bu mərdlik deyil, bu Azərbaycan xalqına xas kişilik deyil. Burada oturan dövlət işçilərinin, mən sizə inandırıram ki, bax, məsəl üçün deyək ki, çoxusunun, bax, burada oturan çoxusunun maaşınız bir çox zavod və fabriklərin fəhlələrindən 3 qat aşağıdır. Bir gün gələcək ki, fəhliyə deyəndə ki, tətülüyüm, maaşımda olurum, zavod direktorunda bağlaşmışım, bu qabiliyyət bir-birədir. Tətülüyüm, deyirəm, bir-birədə artır, zavod özü bilərsəz. Bunun hamısını dövlətə qarşı çevirmək. Zavodun tətilini zavodun direktorundan soruşmaq lazım ki, qardaş, mənim maaşım artır, bu dünyada bu cürdür. O da desin ki, tapanmıram, gəlsin maliyyə nazirindən danışsın, və xud və s. və və ilə. Hə, dövlətə qarşı, dövlət edilir. Dövlət edilir, dövlət edilir. Azərbaycan dövlətini qurmağa imkan verməmək. Doğrudan da bu millətin qabağında çox böyük ağır söz. İstəməzdim ağır sözü.